Çox gecələr görmüşəm beşli tasam Vəlik al gecə hər bir beşli digər idi Xuda keçən gecəni ömrümə hesab eləsin Ki hər dəqiqəsi 100.000 günə bərabər idi Demirəm ki çiçək idi sağ, sağ Yuxuyorum gözlerime dağılsan Yüreğimde buz varlayıp dağılsan Yine seni ben anılabilirim Yüreğimde buz varlayıp dağılsan Yine seni ben anılabilirim Anılabilirim Onu da bilmirəm Gülümü mən səni Onu da bilmirəm Yollarımda geri döndü Xoşbəxtsən yada mən Mən üçün saçlarıma düşüksən Yenə səni mən anıda bilirəm Dəmi yükünlən saçlarıma dən düşüksən Yenə səni mən anıda bilirəm Onu da bilmirəm, onu da bilmirəm Gülümü mən səni onu da bilmirəm Onu da bilmirəm, onu da bilmirəm Güzəlim mən səni, onu da bilmirəm Onu da bilmirəm, onu da bilmirəm Gülümü mən səni, onu da bilmirəm Onu da bilmirəm, onu da bilmirəm Gülümü mən səni, onu da bilmirəm Çox sağ olun, minnətdarım Firuz müəllim. Onu da bilmirəm dediniz. İnsan doğrudan da unutmaq istədikcə özünü unudub qarşındakını tapır. Mən demirəm bunu Bəxtiyar Vahabzadənin çox dəyərli poeziya nümunələrindən biridir. Əziz tamaşaçılar, əziz dinləyicilərim, bir daha xoş gördüksün hər birinizi. Vaxtınız xeyirli. Bizə yeni qoşulan əziz dinləyicilərimiz. Xeyirli gününüz aydın olsun deyirik. Bəli, biz bugün 116 ya 117 yaşını gələn il inşallah qeyd eləyəcəyik. 117 yaşlı milli kinomuzdan danışırıq onun dünəndən. Sabahına və təkamül prosesindən söhbət açırıq. Dəyərli qonaqlarımız vasitəsilə əməkdar incəsənət xadimi Aydın Kəzmizadə də bugün könül dünyamızın qonağı Firuz Səxavət, əməkdar artist, əməkdar artist Əlağa Sədiyev, Xəyyam Məmmədov və digər musiqiçilərimiz. Kino çəkilir. Biz hamı çox yaxşı bilirik ki, doğrudan da kadr arxasında 1001 əziyyət var. Bəlkə də onun çoxun yox, 1/1 tamaşaçı bilmir. Amma oturur, həvəslə bir nəfəsə baxır, izləyir. Bəzən münasibət müsbət də olur və yaxud da onun əksi də olur. Əziyyət də qalır öz yerində. Bu məsələnin başqa bir tərəfidir. Amma filmə yeni baxış sizin nəzərinizdə nə deməkdir, Aydın müəllim? Birisi Sovet dövründə çəkilən filmlər var ki, bəli. Bu günləri biz onlara o dövrün gözü ilə baxa bilmərik. Biz bu günləri artıq o filmləri Bugünkü gözünə baxmalıyıq. Yeni baxışı Yeni baxış ona deyirlər də. Yəni, xüsusilə tarixi filmlərə və tarixi inqilabi filmlərə. Görürsünüz, yəni bu filmlərdə elə məqamlar var ki, bu məqamları bu keçirtməkdən ötəri senzuradan məcbur idi bizim sənətkarlarımız. Yəni, bilirdilər ki, Moskvaya yeyib çıxanda kesib tökəcəklər filmləri. Ona görə də bu Sovet ideologiyası deyilən bir ideologiya var idi. Hansı ki, bu ədəbiyyatımızın da üstündə idi, incəsənətin də üstündə idi. O cümlədən də kinonun da üstündə idi. Amma biz birinləri, misal üçün, 7 oğlu istərəm kimi gözəl bir film, səviyyəli filmə baxanda orada başqa şeylər görürük. Məsələn, orada Gəray Bey Sovetin dövründə düşmən idi. Birinləri amma, Gəray Bey düşmən dövr. Yəni orada Baxtiyarı oynayan Həsən Məmmədov elə bir gözəl bir obraz yaratdı ki,
7 oğul kiminə vuruşur? Öz kəndlilərinə vuruşur da. Kimi öldürürlər? Bir-birlərini öldürürlər. Nədən ötəri? Bolşeviklərdən ötəri. Bax, görürsünüz. Bugünkü gözlə baxanda biz bu vala lazım idi bizə bu? Yox. Bax biz bu bunu deyirik. Və eyni zamanda da orada fikir verin. Baxtiyar artıq gəlir. Tofiq Tağızadə çox gözəl verir be onu. O 7 oğlun ki biletlərini qoyur qabağına, komsomol biletlərini. Baxır görürsüz biri ürəkdən vurulub. Qanlıdır da hamısı biletlər. O nə edir? Çıxır bayıra gəlir oturur deməli pelikanların üstündə Baxtiyar. Nəvət də gəlir oturur. Elə bir gün də oturur ki artıq o düşüncələrə dalır ki bu uşaqları biz niyə məhv elədik? Baxtiyar niyə Qaray bəy niyə məhv elədik? Və o oturur, sonra orada bir cavan oğlan gəlir qeydir ki, Sarı Şəmistan deyib ki, filan yerdə qolçamaqlar var, yığ uşaqları, məndən sən salam gedir uşaqlar, gedir onları, qırın onları. Bunları deyəndə, bu neyin iraya? Bu artıq o deyilən adamın kağızını alır, amma yerdən elə bir cinlə ki, bunu danqratla qaldırırlar göyə. Artıq o qalxmır göyə. Yəni, yenə özümüzü qırmağa gelir. O zorla qalxır və orada fikir verin bir detala. Tüfəngi necə tuturlar əldə? Götürürlər, bax belə, ya çiğinə qoyurlar, ya da əldə belə saxlayırlar da. Bu neyin yer? Bu ifindən tutur, salladır yerə tüfəngi. Niyə? Çünki bu gedmək istəmir. Bu artıq atmaq istəmir. Bilirsiniz, ona görə o filmlərdə belə şeylər var. O əgər diqqət eləyəndə, bir günlər o kodlar açılır. Cəfər Cabbarlı, ümumiyyətlə, bu qənaətdəsiniz ki, çox əsərlər kodlaşdırılır. Hamısı, hamısı. Firuzə hekayəsi var onun. O, başı adı ilə çıxmalı idi. Moskva sifariş vermişdi, Pravda qəzeti. Özü, Mircəfər Bağırov göstəriş vermişdi. O, Firuzədə, oğlan çıxır, gedir başqa bir, daha doğrusu Rusiyaya gedir, işlə bağlı. Qeydib gələndə baxır, görür ki, o, Çəmbərəkənd qəbir sandığı yoxdur. Bunun atasının, anasının qəbri yoxdur. İndi bu nə eləməlidir? Deməlidir ki, abala, mənə atamın, anamın qəbirləri biz nə oldu? Bunların sümiyi hanı? Yoxdur. Gör nə deyir? Deyir ki, aşı gəlmişəm, gəldim, evimizə baxam, görüm, evimiz sökülüb, yoxdur ev. Ev də sökülüb. Gəldim, qəbirsanlığı atamın, anamın ziyarət edim, gördüm, onlar da yoxdur. Onların yerində elə bir gül şey əkilib ki, elə bir gözəl bir şərait yaradılıb, bağladı. Üstünü görsən, yəni ki, ay sovet hökuməti, nə əntiq eləmsən, yəni o sınıq salxaq yerləri söküb, asfalt salmışsan Kirov parkında, bizim cavandığımız orada keçir. Biz orada tans oynayanda, onun altında sən demə, bizim insanlar, minlərlə insanın qəbirləri var idi. Görsünüz, gəlib o şəhidləri orada bastıranda, qazıyanda, nə qədər oradan sümiklər çıxırdı. Bax, bu idi ya, ona görə Cəfər Cabbarlının bütün əsərləri 1905-ci il oturublar iki nəfər Allah verdi, imam verdi. Neynirlər onlar? Vuruşurlar. Birdən sesi deyir, sənin sesin mənə tanış gəlir. A, bura bax, sən filan yerdənsən, deyir, hə, bir başını qaldır, görürüm, sən kimsən? Deyir, ay, sən öləsən, mən başımı qaldırım, sən mənə vurasan. Deyir, yox, sən mənə tanış gəlir. Axırıb dururlar, bula qucaqlaşır, Allah verdi, imam verdi. Birdən tax, tax, tax atırlar. Deyir ki, atan kimlərdir? Deyir, kazaklardır. Axı, bunun mənası var axı. Yəni ki, bu kazaklar, ruslar qoymur. Qoymayacaq erməni ilə müsəlmanı ki, bunlar bir yerdə yaşasın. Bilirsiniz, bunlar hamısı kodlaşdırılıb. Cəfər Cabbarlı 3 dəfə KQB-nin padvalında yatıb. 3 dəfə Cəfər Cabbarlı. 35 yaşında da öldü, getdi. Ona görə də o nətər Sovet hökumətini istəyə bilərdi. O, nifrət edirdi. Musavatın fəal üzvü idi o. Bilirsiniz, ona görə bu kinolarımızda bu məsələlər çox belə sətir altı ilə indi açılır bunların hamısı. Haydi mənim, dəli kürkün olsun, onun axırına laxəsə elə deyil. Bax, görürsən, mənə yaradı yerlə qoxudur. Mən ona verdilər nəsə. O, indi Cahangir ağana elə belə gülləlirlər də belə götürəndə. Amma o, orada desəm, Rus generalını vurur, sonra o generallar durur, onu vururlar. Yanındakı saldatlar. Bax, o dəli kür, dəli kür. Bizi üçün ən böyük bir misaldır. Mən deyəndə, Sovet ideologiyası, bax, budur. Orada nədir axırda? Orada gəlir, qeydir ki, nökər gəlir, qeydir ki, Candar ağaya ki, ağa, bizim bir mal dövrəti, deyir, hamısını atdılar çaya, yerimizi, torpaqlarımızı zəbt elədilər. Deyir, necə, kim? Dedi ki, biz Qazaqlar. Deyir, ged, gəlirəm mən də. Gəlir, gəlir, görür ki, pristav uzanıb yerdə, kabab qabağında, araq qabağında. Qazaqlar da yeri ölçürlər. 1, 2, 3, 4. Qeydir, neyin üstə? Bura torpaq mənə torpağım deyir.
Deyir ki, sən deyir, bu torpaqları ya bağışla girən Varantsov Daşkeviçə, o şeyə, o nədir adı, Rus, yəni oran sahəm bölgünə. Ya ona bağışla, ya da satqınən. Deyir, ana bu torpaq satılmır, nə də bağışlanmır, bu mənim dədə-baba torpağım deyir. Sən deyirsən, at dur rədd ol buradan donuz oğlu donuz, deyir ona. Bu da deyir, dəli müsəlman sən, şirindən deyir, Sibir keçir. İstəyir bunu öldürsün, bu bunu öldürəndə o orada kazaklarla vuruşur, kazaklar bunu vırırlar. Nə olur? Moskva dedi ki, yox, el olmaz. Mən deyir, bunu filmi ümumiyyətlə qoymayacağım çıxsın ekrana. Ged bunun finalını deyir. Mən Seyidzadəyə qeytdim ki, ay Hüseyin müəllim, ah, sən belə gözəl filmlər çekmişsən. Niyə görə verilədin? Dedi ki, mənim yaşım artıq keçir. Mən cəmi 3-4 dənə film çekmişəm. Və mənə qeytdilər ki, əgər dəyişməsən, bu film də çıxmayacaq ekrana. Sən də kinodan tamam uzaqlaşacaqsan. Necədir? Şərt qoyurlar. Şərtlər, bəli. Mən məcbur oldum deyişim. Və nə oldu axırda? Bu, bunun arvadını qaçırdı. Bu da gəldi, arvadına görə öldürdü bunu. Mövzu tanımda işte. Adi bir... Necə qəribə? O boydana dəli kür, oldu heç nə. Aydın Kazımzadə canlı enklopediyadır. Biz bugün bunun irəliyən dəqiqələrdə getir şahid olacaq. Sizin bu sahədə yenə deyirəm, kino sahəsində doğrudan da kifayət qədər tədqiqatlarınız var. Amma həm tədqiqatlarınız, həm də söhbətinizdən hiss edirəm ki, onu göstərir ki, Azərbaycan kinosunda doğrudan da hələ çox açılmayan səhifələr çox, var. Çox, çox, çox. İnşallah zaman-zaman elə bilirəm, onlar da açılmayanlar da açılar, araşdırırlar. Allah qoysa. Siz də başda olmaq şərti ilə. O dövrki filmlər, Aydın müəllim, necə bilirsiniz, müştərək çəkilirdi çoxu. O, birisi nətərdi, elə film, bu ilk səsli filmdir. Mavi Dənizin sahilində Azərbaycanın ilk səsli filmi olduğuna görə, bizdə də o şərait olmadığına görə, Moskva ilə bir yerdə çəkdik ki, onlar kömək eləsinlər bizə texnika ilə bağlı. Onlar da rejissoru göndərdilər, ikinci rejissor bizdən getdi və belə oldu bu. Bu mövzu ilə bağlı bir mövzuya toxunum. O zamanlar Charlie Chaplin deyirdi, onun fikri idi ki, səhv eləmirəmsə, filmə səs gəldisə, kino öldü. Amma əksinə mən deyirəm ki... Onu Eisenstein deyib, Budovkin deyib, bizim böyük-böyük sənətkarlarımız deyiblər ki, ses gəldi, deməli öldü kino. Yəni ki, bir millet baxacaq, qalanlar baxmayacaq. Amma burada dublaj çıxdıq sonra ortaya. Aydın, hə, sonralar əksinə estetikasını artırdı da, elə bilirəm, Aydın müəllim. Bəli, əlbəttə ki. Aydın müəllim, hansı mövzuya gəlmək istəyirəm? Biz köhnə filmlərdən bir qədər danışdıq. Düz deyək, saatlarla, günlərdən bu barədə danışmaq olar. Amma gəlin nəzərə alaq ki, əziz tamaşaçılarımız, biz müharibə şəraitində yaşayırıq. Bəli, deməli, bizə nə lazımdır? Vətənpərvərlik, millətsevərlik, patriot düşüncəyə bizi dəvət eləyən filmlərə daha çox ehtiyacımız var. Bəli. Aydın müəllim, siz bir kinoşünası olaraq, bir tədqiqatçı alim olaraq necə qiymətləndirirsiniz? Bu ehtiyacımız nə dərəcədə ödənilir bugün? Yox, ödənilmir. Çox təəssüf ki. Yəni, Qarabağ müharibəsi ilə bağlı filmlər çəkilir. Mən demirəm ki, çəkilmir, çəkilir. Amma birisiz Fəryad filmi var idi, laf əvvəldə. O film artıq elə bir cəmaat yatmışdı, oyandı. Belə bir... Sirkələdi bir, sirkələdi bir balaca. Amma orada da o bizim zabitimiz əsir düşür və bunun başına oyunlar getirilir. Sadəcə olaraq o orada o əsirliyin özündə özünü necə aparır. Yəni bu məsələ qoyulur orada ki, yəni o erməni və azərbaycanlı, bunların münasibəti. Bu çox gözəl bir film idi və sonrakı filmlərdə bu palatqalar, ağlaşmalar, qaçqınlar, bunlar da lazım deyə bizə gələcək üçün. Amma həddini aşdı bunlar, çox aşdı. Çox birisi ağlaşma zadı. Sonra bizim deməli, hörmətli prezidentimiz İlham Əliyevin bir sözü oldu ki, bəsdir biz dayanmışıq, yəni gözləyirik neysə. Onlar ermənilər bir şey deyirlər, sonra biz onlara cavab veririk. İndi biz hücum, informasiya hücumuna keçməliyik. Doğrudan da bizdə dolu filmi çəkildi. Yadımıza gəlir bu yaxınlarda. Necə dəyərləndirirsiniz, Adi Məlumov? Çox gözəl. Düz deyil, indi biz orada uşaqlar vırışırlar, hələk olurlar hamısı. Amma heç olmasa onlar bu cəsarətlərini göstərirlər də. Bu vacibdir. Yəni, bu çox vacibdir. Yəni, orada bir söz nətərdir. İndi Allah şükür hamı bilir, bunu gizlətmək də lazım deyil ki, erməni kimdir ki, ya? Biz durub gözləyək ki, bunlar nə vaxtı bizə torpaq? Axı, ermənin dalında görün, dünya diyanıb, böyük dünya diyanıb. Ona görə də erməni, biz erməni ilə vuruşmuruq. Biz əslində vuruşuruq, başqa ölkələrlə vuruşuruq. Bilirsiniz, ona görə də, bax bu dolu filmi onu göstərdi ki, xeyr,
Bizdə cəsarət də var, insanlar da var, oğullar da var, bu gün də.